Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ermənistanda yeni bir iddia gündəmi qarışdırıb. Şamas Info xəbər verir ki, Vahim Makaryan adlı jurnalist özünün araşdırmasında iddia edib ki, Azərbaycan gizli şəkildə Ermənistandakı qızıl və mis mədənlərini almağa başlayıb. Jurnalist yazır ki, hələ 2018-ci ildən etibarən Azərbaycan Rusiyadakı iş adamları vasitəsilə Ermənistandakı mədənləri ələ keçirmək üçün fəaliyyətə başlayıb. Onun iddiasına görə bu prosesdə Bakıya yardım edən əsas qüvvə VTB Bank Rusiyadır. Belə ki, bu bank Ermənistanda da fəaliyyət göstərir və sözü gedən ildə yaranmış borc səbəbindən Tequt mədənini Valik şirkətlər qrupundan alıb. Makaryan qeyd edir ki, VTB Rusiya-Azərbaycan kapitallı bankdır və burada Azərbaycan Dövlət Neft Fondunun da payı var. Tequt mədəni məsələsi bir qədər ayrıdır. Prosesdə Azərbaycanın gizli əli olduğu arıq görünməyə başlayıb. Erməni jurnalist bildirir ki, son zamanlar Zəngəzur mis-molibden kombinatı ətrafında qəribə hadisələr baş verir. Onun sözlərinə görə həmin kombinatda həbslərin həyata keçirilməsi, rəhbərliyin dəyişdirilməsi səbəbsiz deyil. Bu həbslərin ardından Zəngəzur mis-molibden kombinatının gəlirlərinin yenidən bölüşdürülməsi prosesi reallaşdı. Məlum oldu ki, Ermənistandakı sot və digər mədənlərə sahib olan geoprominentli Zəngəzur mis-molibden kombinatının sahibinə çevrildi. Belə ki, Rusiyalı oligarx Roman Trotsenko məxsus geoprominent cəmi 2 ay əvvəl Zəngəzur mis-molibden kombinatının 60%-ni alıb. Sonra isə şübhəli sövdələşmə ilə 25%-lik payı Ermənistan hökumətinə verib. Makaryan daha sonra yazır ki, Roman Trotsenko məxsus Nakilep Aversis şirkəti 2020-ci ilin iyul ayında Ermənistanın ən böyük mədənlərindən biri olan sot qızıl mədənini də alıb. Bəs Trotsenko kimdir? O, milyarder olmaqla yanaşı müxtəlif sahələrdə nəhəng bizneslərə malikdir. Bundan əlvay 2012-ci ildən Rosneft Dövlət Neft Şirkətinin prezidenti İqor Seçinin müşaviri də olub. 2020-ci ildə Azərbaycan prezidenti İlham Əliyev tərəfindən o, ölkənin ali mükafatına layiq görülüb. Erməni jurnalist prosesin bununla bitmədiyini, işin bir ucunun İrlandiyaya belə uzandığını da vurğuluyor. Diqqət çəkən məqam odur ki, geoprominik İrlandiyada 300 milyon dollarlıq istiqraz buraxıb və bu istiqrazlar Ermənistanda yerləşən aktivlərlə təmin olunub. Həmin istiqrazları kimin aldığı və pulların Ermənistana daxil olub-olmadığı aydın deyil. Yeri gəlmişkən, həmin istiqrazların emisiya hissəsində sot mədəninin Qiqarkunik rayonunda yerləşdiyi qeyd olunub. Bu arada həmin orqanlar hesab edirlər ki, sot mədəni və ya onun ən azı bir hissəsi Ermənistan Respublikası ərazisində deyil, Azərbaycan tərəfindədir və hazırda ona qismən azərbaycanlılar nəzarət edir, deyə erməni jurnalist qeyd edib.